axşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Əvvəlcən dostlar. Prezident İlham Əliyev sosial şəbəkə hesabından Azərbaycan xalqını Qurban Bayramı münasibəti ilə təbrik etdi. Müqəddəs Qurban Bayramı ilə əlaqədar Təzə Pir məscidində namaz qılındı. Xocavənd rayonunda yeni hərbi hissənin açılışı oldu. Şəxsi heyət üçün konsert proqramı təşkil edildi. İspaniyada COVID-19 pandemiyasından sonra ilk dəfə öküz qaçışı festivalı keçirildi. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev Qurban Bayramı münasibəti ilə sosial şəbəkə hesablarında paylaşım edib. Birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Qurban Bayramı münasibəti ilə paylaşım edib. Bütün Azərbaycan xalqını və dünya müsəlmanlarını müqəddəs Qurban Bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hamıya möhkəm can sağlığı, xoş duyğular və uzun ömür arzulayıram. Qoy hər kəsin həyatında nurlu, xoşbəxt günlərin sayı çox olsun. Allah bu mübarək bayram günlərində kəsilən bütün qurbanları qəbul etsin. Bugün müsəlman dünyasında müqəddəs Qurban Bayramı qeyd edilir. Təzə Pir məscidində bayram namazı qılınıb. Şəriət qaydalarına görə qurban kəsimi iyulun 9-undan başlayaraq 3 gün davam edə bilər. Qurban bayramına dair hökmlərə və şəri qaydalara əsasən, qurban kəsmək Məkkədə həcc ziyarətini icra edən zəvvarlara vacib buyurulub. Səhərimiz bayram namazının azan səsi ilə açıldı. Təzə Pir məscidində Hacı Şamil Rəsulovun imamətliyi ilə namaz qılınaraq dualar edildi. Bayram namazı insanları bir-birinə yaxınlaşdırır, birliyi ifadə edir. Təqribən bizim bir 150 nəfərə yaxın namaz qılanımız vardı. Bugün də Allah qoysa biz namaz qılarıq, sabah da namaz qılarıq. Allahdan arzumuz budur ki, Allah bütün kəsilən qurbanları qəbul etsin, qılınan namazları etdiyib. Biz bütün duaları xalqımız haqqında, dövlətimiz haqqında, vəhdətimiz haqqında qəbul etsin. Eyni cümlədə Şeyx Həzrətləri də Qafqaz Müsəlmanları İdarəsinin sədri xalqımızı bu gözəl bayram münasibəti ilə təbrik elədi və xalqımıza qarşıdakı illərdə gözəl günlər, firavan günlər, xeyir-bərəkət arzuladı. Təbii ki, bu bayramda qurbanlıq heyvan kəsimi də əsas amillərdən biridir. Bunu nəzərə alan Kənd Təsərrüfatı Nazirliyi bugün və sabah Bakı və Sumqayıt şəhərində kənddən şəhərə qurban yarmarkası keçirir. Qurbanlıq heyvanları onlayn sifariş etmək olar. Vətəndaşlar sifarişlərini seçdikləri məntəqəyə yaxınlaşaraq təhvil ala bilərlər. Sifariş zamanı qurbanlıqların çatdırılma saatı, günü və eləcə də satış məntəqəsinin özü vətəndaşlar tərəfindən seçilib. Vətəndaşlara 2 çəki dərəcəsində qurbanlıqlar təklif olunub, 28-32 və 33-40 kg çəki dərəcələrində və hər qurbanlığın diri çəkisinin 1 kg-ı 6 manat 30 qəpikdən hesablanaraq təklif olunur vətəndaşlara. Qurbanlıqları sifariş edilən zaman vətəndaşlar 20 AZN məbləğində ilkin ödəniş ediblər. Bayram əhval-ruhiyyəsi nə qədər güclü olsa da müəyyən qaydaları unutmaq olmaz. Burada isə əsas məsələ heyvan kəsimində sanitar-gigiyenik qaydalara riayət etmək, kəsilən heyvanların nə dərəcədə sağlam və kəsimə yararlı olmasına fikir verməkdir. Bu məqsədlə ölkə üzrə Qida Təhlükəsizliyi Agentliyi 134 heyvan kəsimi satış məntəqəsi təşkil edib. 61 məntəqədə heyvan kəsimi və satışı, 54 məntəqədə qurbanlıq heyvanlara satışı, 19 məntəqədə isə yalnız kəsim xidmətləri vətəndaşlarımıza göstərilir. Bəzi bölgələrdə isə çadır tipli kəsim məntəqələri fəaliyyətdədir və bu məntəqələrin hər birində qurbanlıq heyvanlar baytarlıq nəzarətindən keçməklə, sanitar-gigiyenik tələblər gözlənilməklə kəsilərək heyvan cəmdəkləri vətəndaşlarımıza təqdim olunur. Bu prosesdə iri ticarət şəbəkələri də iştirak edir, yəni vətəndaşlardan qəbul olunan sifarişlər bugün və sabah təqdim olunur. Qurban bayramında imkanı olan adamların qurban kəsmələri və ehtiyacı olan insanlara paylamağı böyük savab sayılır. Odur ki, bayram günlərini xoş, mübarək keçirək. Allah dualarınızı qəbul eləsin. Rəqsanə Nəzirova, Zaur Ağamir, Polad Məmmədov, İTV Xəbər.
Xocavənd rayonunda yeni hərbi hissənin açılışı olub, döyüş hazırlığının və qoşun xidmətinin yüksək səviyyədə təşkili, eləcə də şəxsi heyətin məişət şəraitinin təmin edilməsi məqsədi ilə inşa edilən hərbi şəhərcikdə lazımi infrastruktur obyektlərinə baxış keçirilib. Açılışda Müdafiə Naziri General Polkovnik Zakir Əsənov, Nazirliyin digər rəhbər heyəti və Xocavənd rayon icra hakimiyyətinin başçısı Eyvaz Hüseynov iştirak ediblər. Açılışdan sonra Müdafiə Naziri şəxsi heyətin xidməti və məişət şəraitinin daha da yaxşılaşdırılması istiqamətində müvafiq tapşırıqlar verib. Sonra Qurban Bayramı münasibətilə şəxsi heyət üçün konsert proqramı təşkil edilib. Pandemiya səbəbindən 2 illik fasilədən sonra ilk dəfə həc ziyarəti baş tutub. Dünyanın müxtəlif ölkələrindən gələn 1 milyon zəvvar 3 gün davam edəcək ziyarət ayinlərinə başlayıb. Qeyd edək ki, pandemiyadan öncə zəvvarların sayı təxminən 2,5 milyon təşkil edirdi. Azərbaycandan Avropaya indiyədək 13,5 milyard kubmetr qaz tədarük olunub. Bu barədə Yunanıstan-Bulqaristan interkonnektorunun açılış mərasimində məlumat verilib. Yunanıstanın Komatini bölgəsində baş tutan açılışda Azərbaycan, Yunanıstan və Bulqaristan rəsmiləri iştirak edib. Azərbaycan qazının Avropanın enerji təhlükəsizliyində əhəmiyyəti barədə danışılıb. Yunanistanın Komatini şəhərində Azərbaycan qazını Bulqaristana nəql edəcək interkonnektorunun tikintisi başa çatıb. Layihənin yekununa həsr olunan açılış mərasimində Azərbaycanın energetika naziri Pərviz Şahbazovla yanaşı, Yunanistanın baş naziri Kiriakos Mitsotakis və Bulqaristanın baş naziri Kiril Petkov iştirak edib. Mərasimdə çıxış edən energetika naziri Pərviz Şahbazov layihənin reallaşmasını TAP-ın inkişafında mühüm mərhələnin başlanğıcı kimi qiymətləndirib. Yunanistan-Bulqaristan interkonnektorunun açılışı Bulqaristanın, ümumən Cənub-Şərqi Avropanın şaxələndirilmiş enerji təchizatında, istehlakçıların sərfəli və təmiz enerjiyə çıxışında strateji əhəmiyyətli hadisədir. Bir ildən artıq müddətdə Avropaya 13,5 milyard kubmetr qaz tədarük olunub. Bunun 1,4 milyard kubmetri Yunanistanın, 440 milyon kubmetr isə Bulqaristanın payına düşüb. Bulqaristanın ilk 6 ayda 160 milyon kubmetr olan qaz ixracının ilin sonuna 600 milyon kubmetrə çatacağı planlaşdırılır. İlun 1-dən Bulqaristana tam həcmdə hər gün 2,6 milyon kubmetr qaz ixrac edilir ki, bu da gündəlik tədarükdə 1,7 milyon kubmetr artım deməkdir. Azərbaycan qazına nəql edəcək Yunanistan-Bulqaristan interkonnektoru Yunanistan və Bulqaristanın enerji müstəqilliyinə güclü təkan verəcək. Yunanistanın baş naziri Kiriakos Mitsotakis çıxışını bu cümlə ilə başlayıb. Bugün Yunanistan, Bulqaristan, Balkanlar və bütün Avropa üçün vacib məqamdır. Çünki bugün sadəcə qaz xəttini deyil, Yunanistanla Bulqaristanı birləşdirəcək enerji körpüsünü açırıq. Yunanistan öz enerji müstəqilliyini qoruyur və digər tərəfdən bütün Avropa üçün enerji hubuna çevrilir. Boru xətti TAP-a qoşulacaq. Eləcə də Aleksandropolisdə obyektlərlə təchiz olunacaq. Rəsmi açılış mərasimindən sonra energetika naziri Pərviz Şahbazov, Yunanistanın baş naziri Kiriakos Mitsotakis, Bulqaristanın baş naziri Kiril Petkov və digər rəsmilər terminalın ərazisini gəzib, təhlükəsizlik qaydalarına baxış keçirib və xatirə şəkli çəkdiriblər. Pirsaat su anbarı Acqabul rayonunun Pirsaat Nəvahi masivi ərazisində yerləşir. Son illər havaların quraq keçməsi, yağıntıların düşməməsi bu su anbarına çox ciddi təsir göstərib. İlin 7-8 ayı anbardakı su quruduğundan sakinlər problem yaşayır. Mən bu il 106 hektar yer əkmişdim. Payızlıq əkini. Suara bilmədiyim, cəmisi 3 hektar taxıl sulamışam. Onun 103 hektarı məhv olub çıxıb gedib, suyun olmamağının uzubatından. Kənd cəmatının əsas gəlir mənbəyi taxılçılıq, heyvandarlıq və bağçılıqdır. Lakin illərdir ki, su olmadığından onlar əkin və həyatyanı sahələrini vaxtında suvara bilmirdilər. Bu da təsərrüfatlarının məhv olması ilə nəticələnirdi.
Artıq kənd sakinlərinin bu kimi problemləri geridə qalıb. 4 ildən sonra ilk dəfə ümumi həcmi 17 milyon kubmetr olan Pirsaat ambarı su ilə dolub. Pirsaat su ambarı rayonun 9 yaşayış məntəqəsinə xidmət edir. Bu ambarın vasitəsilə hər il 12,5 min hektar əkinə yararlı torpaq sahəsi suvarılmalıdır. Əvvəlki illərlə müqayisədə bu il havanın yağıntılı olması su ambarında bolsulluq yaradıb. Hazırda kanallar, arxlar su ilə dolub. Kənd cəmaatı da əkin sahələrini, bağlarını suvara bilir. 4 ildir biz su görmürdük, suya həsrət idik. 4 ildir əkin əkirdik, toxumu tökürdük yerə. Millət hamısı heyvanı satırdı, malın satırdı. Əkin əkirdik, suvarma vaxtı qalırdıq susuz. İndi bu il Allaha şükür, indi əkinimiz olmadısa da həyətyanı sahələrimizin suyu boldu. Kəndlərimiz suyla təmin olub. Amma təhlükə tam sovuşub da demək olmaz. Əgər yağıntı düşməsə, yalnız yağış suları və Pirsaat çayı vasitəsilə qidalanan su ambarı yenidən quruya bilər. Mütəxəssislər hesab edir ki, su ambarının dayanıqlı olması üçün müxtəlif layihələr həyata keçirilməlidir. Talış istiqamətindən, o istiqamətindən göstərəcək. Deyəcək, az qabıl ozerin yanında böyük nasoslar tikilib, yarımçılıq qalıb. Oradan indi onu bərfalayıb, bura su gətmək istəyirlər. O gəlsə bizim üçün böyük köməkdir. Xatırladaq ki, 1964-cü ildə Pirsaat çayı üzərində tikilən su ambarının istifadəyə verilməsində əsas məqsəd yaz vaxtı yağış sularını yığıb, ilin isti dövründə əhalini su ilə təmin etmək olub. Təyyar Nəsirli, Samir Qubadov, Aydın İsmayılov, İTV Xəbər, Hacı Qabul. Qurban bayramı ilə əlaqədar tətil günlərini keçirmək üçün paytaxtın əksər sakinləri rayonlara üz tutur. Uzaq səfərə çıxanlar üçün yol hərəkəti qaydalarına riayət edilməsi ilə bağlı Baş Dövlət Yol Polis İdarəsində əməkdaşları tərəfindən maarifləndirici tədbir həyata keçirilir. Qaradağ rayonunun Müşfiqabad qəsəbəsində yerləşən posta yol polisi ailəvi yola çıxan sürücüləri dayandıraraq avtomobildəki uşaqları rəmzi olaraq həmin ailənin yol polisi elan ediblər. Yol boyu bu kiçik polislər içində olduqları avtomobilin sürücüsünə nəzarət edəcək. Yol polisi əməkdaşları tərəfindən kiçik nəzarətçilərə bayram payı olaraq fit və günlük papaqlar hədiyə edilib. Əgər ata sürət həddini aşsa, ona cərimə yazacaqsan, nə qədər cərimə yazacaqsan ona? 3 manat. Qaydalar pozmasınlar, uşaqları göz yaşı qoymasınlar. İspaniyada COVID-19 pandemiyasından sonra ilk dəfə öküz qaçışı festivalı keçirilib. 8 əsrdir ki, davam edən məşhur San Fermin festivalı adrenalin və həyəcan yaşamaq istəyən bütün İspanlar, eləcə də turistlər üçün əsl bayram dövrüdür. İspaniyanın Pamplona şəhərində hər il keçirilən San Fermin festivalı da pandemiya məhdudiyyətlərinin qurbanı olmuşdu. Həm yerli sakinlər, həm də məhz bu festivalı izləmək üçün İspaniyaya səfər edən turistlər məhdudiyyətlərin aradan qalxacağı anı səbirsizliklə gözləyirdilər. Nəhayət, bu il Pamplona üçün ənənə halını alan festival onu sevənlərin gözlərini yolda qoymadı. Biz ilk dəfə bura gəlmişik. Öküzlərin yarışını görmək üçün bura pandemiyadan əvvəl səyahət etmək istəyirdik, lakin gözləmək məcburiyyətində qaldıq. İndi isə buradayıq və biz çox həyəcanlıyıq. San Fermin festivalı İspaniyada 8 əsrdir keçirilir. Festival zamanı 9 gün ərzində sakin və turistlər üçün gecə-gündüz əyləncələr, karnavallar, kukla yürüyüşləri, müxtəlif tamaşalar, öküz yarışları təşkil edilir. Şəhər küçələrində bir-birini ötməyə çalışan 12 öküz. Böyük cəsarət tələb edən qaçışa yüzlərlə yerli sakin və turist də qoşulur. Öküzlər onları qabaqlayan hər kəsin yolunu kəsməyə çalışır, bəzilərini buynuzları ilə yerə yıxırlar. Əyləncəli olduğu qədər həm də çox təhlükəli festivalın son dayanacağı öküz döyüşləri üçün olan arenadır. Bu heyrətamiz idi. Çətin olan yarışın özü deyil, onu gözləmək idi. Biz çox gözləyirdik və birdən öküzləri gördük. İnsanlar qaçarkən yıxılırdı. Mən öküz döyüşləri üçün olan arenaya çata bilmədim, lakin oğlum bunu bacardı. Öküzlər qaçmağa başlayanda çox qorxulu idi. Amma indi bu sona çatdı və bu yarış mənə çox yaxşı və maraqlı təəssürat bağışladı.
Bu il ümumilikdə öküzlər 2 dəqiqə 35 saniyə ərzində 800 metr məsafəni qaçıb. Həmin vaxt ərzində 6 nəfər xəsarət alıb. Fidan Şakirqızı, Maria İvazova, İTV Xəbər. İTV Xəbəri təqdim etdik. Hörmətli tamaşaçılar, salamat qalın.